Bəs driver nədir? Həmən bu kənardan qoşulan qurğunun işini idarə edir. Yəni o qurğunu kompüterdə işləyən vəziyyətə gətirmək üçün biz driverdən istifadə edirik. Məsələn, belə bir misal gətirə bilərəm ki, sizə. Tutaq ki, biz hər hansısa bir video oyun endiririk. Oyun oynamaq istəyirik, lakin bu oyunun diska birbaşa taxdığın zaman açılmır və ya yüklədiyin zaman açmaq olmur. Nəyə görə? Çünki onun driveri yoxdur. Həmin oyun formatını, işə salmaq üçün bir driver yoxdur. Daha sonra kompüterlərin bu müəyyən bir imkanlarını artırmaq üçün periferiya qurğuları adlanan bir şey var ki, bu əlavə qurğulardır. Yəni kompüterə qısalılmış şəkildə desək, qoşulan kənar qurğuların hamısı periferiya qurğuları adlanır. Periferiya qurğuları 3 hissəyə bölünür. Giriş qurğuları, çıxış qurğuları və giriş-çıxış qurğuları. İlk öncə başlayaq biz giriş qurğularından. Giriş qurğuları hansılardır? Giriş qurğularına biz aid edirik klaviaturanı, mouse-u, skaneri, qrafik planşet, yəni bu digitalizer də adlanır, mikrofon, TV tuner və web kamera. Bunlar haqqında qısa-qısa məlumat vermək istəyirəm. İlk öncə klaviatura kompüterin özünə nəsə bir informasiyanı daxil etmək üçün istifadə olunur. Adından da bəlli olduğu kimi daxil etmə qurğusudur. Klaviaturanı iki cür hesab edirlər. Yəni iki cür klaviatura var. Biri AD klaviaturadır, bir də MIDI klaviaturadır. MIDI klaviatura nədir? El arasında deyilən sintezator adlanan qurğudur və bu lazımi olan səs plataları ilə təchiz olunub. Həmən qurğular. AD klaviatura isə normal bizim bildiyimiz istər PC-lərdə, istər notebooklarda olan klaviaturada və ya planşetlərdə özümüz sonradan əlavə elədiyimiz bu klaviaturalardır və formalarına görə də təbii ki, klaviaturalar fərqlənirlər. Üzərində olan düymələrin yerləşməsinə görə, yəni telefonda ayrı, kompüterdə ayrı və notebookda ayrı cür olurlar belə. Klaviaturalar kompüterə PC Drop 2 və USB portları vasitəsilə qoşulur, hansı ki biz bunları əvvəlki dərslərimizdə keçmişdik. Klaviaturanın üzərində, yəni adi bildiyimiz klaviaturanın üzərində düymələri bilirik. Bu düymələri 4 qrupa bölürlər. Hərf rəqəm düymələri, yəni 0-9 aralığındakı düymələr və A-dan Z-yə qədər olan düymələrimiz var. İdarə etmə düymələrimiz var. Hansı ki bunlar aşağıda sadalanıb, birazdan onları da deyəcəyik. Hərəkət düymələrimiz var. Sağ aşağı küncdə olan sağa, sola, yuxarı aşağı olan düymələrimiz var. Və funksional düymələr var. Funksional düymələr baş hərfini götürərək F1, F12 aralığındadır. Və bu düymələr daxil olduğumuz proqramdan asılı olaraq dəyişirlər. Yəni, iş masasında başqa cür funksiyanı yerinə yetirirlər. Lakin, tutaq ki, Excel-də F5 başqa bir funksiyadadır, PowerPoint-də başqa bir funksiyadadır. Yəni, daxil olduğu proqramdan asılı olaraq dəyişirlər. Belə. Və bizim bu idarə etmə düymələrimiz, hansı ki kombinasiya şəklində də müəyyən funksiyaları yerinə yetirirlər, sonra təklikdə də müəyyən bir funksiyaları yerinə yetirirlər. Bu, adi qaydada, yəni absurd bir şəkildə deyim ki, biz klaviaturada üzərində yazı yazılan, kənardakı belə çox qarışıq düymələr var da, onların hamısı adlanır idarə etmə düymələr. Yəni, onlarla tək başına və ya kombinasiya şəklində nə isə idarə etmək olur. Bunlardan bəzilərini deyim sizə. Məsəl üçün, escape hər hansısa bir rejimdən çıxmaqdır. Yəni, bu nə deməkdir? Sol tərəfdə, yəni yuxarıda olan düymədir. Escape düyməsi, tutaq ki, mən hal-hazırda Word sənədindəyəm və Word sənədindən çıxış üçün bizə köməkliyi göstərir. Yəni, mən sənədin yuxarı hissəsindəki qırmızılı çıxmaq X işarəsinə basanda da çıxa bilirəm. Escape-ə basdığımda da avtomatik sənəddən çıxılır və ya hansı fayldayamsa fayldan, qovluqdayamsa digər bir qovluqdan çıxılır. Caps Lock, baş hərf rejimi. Yəni, sözün ilk hərfini böyük və ya kiçik, cümlənin abzasının ilk hərfini böyük və ya kiçik, ümumən ilk hərf olmasın, digər, yəni hərfləri böyük və ya kiçik yazmağımız üçün bizə köməkliyi göstərir. Caps Lock. Kontrol, idarə etmə düyməsi adlanır. Kontrol müəyyən bir kombinasiyalar şəklində olanda işə yarayır. Müəyyən bir kombinasiyanı yerinə yetirəndə kombinasiyalarda birazdan deyəcəm. Məsələn deyim, buna uyğun elə deyim. Kontrol
kontrola basıp saxlayıb. Üzərində C hərfini də bassaq, yəni kontrol plus C gedir bu. Kontrol C bassaq, o zaman seçilən hər hansısa bir hissəni, mətn hissəsini və ya fayl olsun, onu kopyalamaq qabiliyyətinə malikdir. Məsələn, kontrol Z eləsək, ən son yerinə yetirdiyimiz əməliyyatı geri qaytarır. Kontrol A eləsək, ümumi hər hansısa bir sənəddə yəmsa, sənədin bütün fragmentlərini seçir və ya iş masasında yəmsa, iş masasındakı bütün qovluqları, faylları seçir, belə-belə. Yəni, bu kontrolla hər hansısa bir kombinasiya şəklində nəsə bir iş görmək olar, əməliyyat icra etmək, yerinə yetirmək olar. Win. Win nədir? Windows-un qısaldılmış versiyasıdır. Win deyəndə, win-a basdığımız zaman tək başına start menüsünü açmağımız üçün bizə köməkliyi göstərir. Spacebar. Ən aşağıda uzun olan klaviatura bizim spacebarımızdır. Bunu, klaviatura spacebardır. Mən bunları sizə göstərim. Tutak ki, baxın, buradakı hissə, bu adlanır bizim spacebarımız. Sonra buradakı bu winimiz idi. Bir də enter düyməmiz var. Spacebar boşluq qoymaqdır. Yəni söz aralığında yazdığımız zaman söz arasında müəyyən bir boşluq qoymaq üçün bizə köməkliyi göstərir. Enter düyməmiz var bizim burada. Enter düyməmiz məlumatı daxil eləməkdir. Məsələn, yazmışıq, enterə basdıqda kiməsə göndərməyimiz mümkündür və ya abzasdan abzasa keçməyimiz. Yəni, mətni yazdıq, abzasa basdığımız zaman, enterə basdığımız zaman avtomatik olaraq digər bir abzasa keçir. Yəni, bu Word-ə aiddir. İlk mətni, yəni həmən ilk söz birləşmələrini, cümləni yuxarıdakı abzasa qeyd etdik, yəni əlavə etdik bu mənada. Və yaxud da ki, hər hansısa bir mətnin adını qoymaq istəyirik və ya faylın adını dəyişmək istəyirik. Faylın ad hissəsinə yazırıq, daha sonra istədiyimiz adı yazırıq, sonra enter düyməsinə basdığımız zaman onu ora daxil edir. Enter qısaca məlumatı daxil etmək üçün istifadə olunur. Daha sonra bizim backspace deyə bir düyməmiz də var. Bir simvol sola silmək. Məsəl üçün, mənim kursorum buradadır. Burada M, N hərfləri yazılıb. Və mən bu backspace düyməsinə basdığım zaman avtomatik kursordan soldakı hərfimi siləcək. Yəni, kursordan sola silə gedir. Yəni, ilk öncə backspace-ə basdığım zaman bu hərf silinir, N hərfi, sonra backspace-ə basanda M hərfi silinir. Bu, avtomatik olaraq bir simvol sola silmək əmridir. Sonra, delete əmrimiz var. Bizim delete əmrimiz bəs nə işə yarayır? İndi onu deyəcəm sizə. Tutaq ki, mən burada yenə kursorum var, burada M hərfim var, burada B hərfim var. Biz delete-yə basdığımız zaman avtomatik olaraq kursordan sağdakıları silməyə başlayacaq. Yəni, bu tərəfə doğru siləcək. Yəni, ilk öncə B hərfi gedəcək. Sonra kursora bassam, ta ki, burada başqa bir A hərfi yazmışam, avtomatik olaraq A hərfi silinəcək. Backspace bir simvol sola silir. Yəni, backspace bu tərəfə, sol tərəfə silə-silə gedir. Delete isə sağ tərəfə doğru silməyə qabiliyyətdən malikdir. Sonra, F1 düyməsi. Kömək pəncərəsini açmaqdır. F2 düyməsi avtomatik olaraq faylın adını dəyişməyə bizə köməkliyi göstərir. Yəni, faylın üzərinə bir dəfə klik eləyib, yəni daxil olmayıb, bir dəfə sol düyməni basdığımız zaman avtomatik F2-yə basırıqsa, bu vaxt onun faylın adını dəyişmək üçün hissə açılacaq bizə. F3 axtarış pəncərəsini açmaqdır. Alt plus F4. Yəni, buradakı alt plus F4 düyməsini, yəni bu yuxarıdakı kombinasiyalarda, daha doğrusu funksional düymələrdən F4-ü basanda hal-hazırda hansı pəncərədə isə onu bağlayır, yəni bağlamaq funksiyasına malikdir. Bunu həmçinin escape-lə də eləyə bilərik, buradakı escape-lə də eləməyimiz mümkündür. F5 aktiv pəncərəni yeniləyir, yəni restart eləyir. Aktiv pəncərə olsun, daha sonra deskopun özü olsun, yəni iş masasının özünü olsun, F5-ə basdığımız zaman avtomatik olaraq restart, yəni yeniləmək qabiliyyətində malikdir. Page up və page down simvollarımız var, hansı ki buradadır. Page up və page down nə işə yarayırlar? Səhifəni page up elədiyim zaman bir səhifə yuxarıya qaldırır. Yəni, mən hal-hazırda Word-də 3-cü vərəqimdəyəm, isə page up elədiyim zaman avtomatik olaraq 2-ci vərəyə keçid edirəm. Page down nədir? Bir səhifə aşağı, down demək, aşağı deməkdir. Məsələn, mən 4-cü səhifədəyəmsə, kursorum 4-cü səhifədədirsə, page down elədiyim zaman avtomatik olaraq 5-ci səhifəyə gəlir.
Sonra insert funksiyamız var. Insert funksiyamız bizim əlavə etmək deməkdir. Yəni seçilmiş mövqedən etibarən simvolu əvəz etmək, daxil etmək funksiyalarını yerinə yetirir. Print screen ekranın screen görünüşünü, yəni screenshot'unu alır. Mübadilə buferini yerləşdirir. Mübadilə buferini Word proqramında sizə və ya da Paint proqramında ətraflı şəkildə deyəcəm nə deməkdir deyə. Print screen sadəcə telefonumuzdan bildiyimiz kimi ekranın görüntüsünü alır. Yəni ekranımız hal-hazırda hansı versiyadadırsa onu screen edirik. Biz telefonlarımızda print screen-i müəyyən bir funksiyaları yerinə yetirək eləyə bilirik. Məsələn bu şəkildə. Amma kompüterdə bunu print screen ekranı ilə də eləyə bilərik. Tab vərəqimiz. Bizim daha doğrusu tab düyməmiz. Tab düyməmiz nədir? Windows-da mouse-un köməyi olmadan obyektlər arasında və ya pəncərənin elementləri arasında aktiv çevirmə üçün istifadə olunur. Və daha çox deyim Word-də, yəni bu tip proqramlarımızda, yazı proqramlarımızda bizdə bu space barın funksiyasını yerinə yetirir. Məsəl üçün 8 dəfə space bara basmaqla eyniliyinə, daha doğrusu 5 dəfə space bara basmaqla eynilər tabın funksiyasını yerinə yetirir. Məsələn, tab 5 dənə space barın funksiyasını yerinə yetirir. Bu Word proqramında belədir. Daha sonra biz keçdik növbəti bir qurğumuza. Bu bizim Scanner adlanan qurğumuzdur. Scannerimiz bizim nə işə yarayır? Scanner hər hansısa bir informasiyamız var kağız üzərində. Onu kompüterə daxil eləmək üçün istifadə edirik. Yəqin ki, eləyənləriniz var. Tutaq ki, ərizə yazmışıq. Deyirlər ki, bu ərizəni skan eləyib bizə göndər. Skan edib göndər nədir? Hal-hazırda onlayn rejimdə işləyirik. Onlayn rejimdə də yəni bu iş belədir. Mən sənədi aparıb hansı müəssisəyə özüm verə bilmirəmsə, bunu evdə və yaxud da hər hansı bir hissədə, yəni işləməyən müəssisəyə, hal-hazırda aktiv olaraq, ənənəvi olaraq işləməyən müəssisəyə göndərməliyəm. Bunu gedib öz evimizdə varsa, öz evimizdə, yoxsa hər hansı bir yerdə artıq mən onu skan eləməliyəm. Skan eləmək skaner vasitəsilə olur təbii ki. Yəni bu aktiv bir kağıza kağızdakı informasiyanı kompüterə köçürmək, daxil eləmək üçündür. Bu da giriş qurğusudur. Skanerin iki növü var. Əl ilə işləyən skanerlər, stol üstü skanerlər. Əl ilə işləyən skanerlər adi bizim bildiyimiz marketlərimizdə, mağazalarımızda barkod oxuyan skanerlərimizdir. Stol üstü skanerləri özü üç növü var. Flat bed skanerlər, sheet fed skanerlər və overhead skanerlər. Bunların adının yazılışına fikir verin. Çünki imtahanda sırf hərf fərqliliyi ilə də göstərə bilər. Məsəl üçün sheet fit yazılıb burada, fit yazılıb daha doğrusu. Sonra sheet bed kimi də yaza bilərlər və ya overhead yazılıb, yəni baş mənasında head yazılıb, amma iki dənə eynə də yaza bilər. Overhead də yaza bilərlər. Ona görə diqqətli olmanızı rica edirəm. Flat bedlərimiz nələrdir? Belə deyim, çox baha olmayan bir skaner növüdür. Ağıllı skanerlər adlanırlar. Bu, belə deyim ki, təsviri kompüterə daxil eləmək üçün kağız təsvir skanerin bu şüşə hissəsinə qoyulur. İndi burada göstərək. Təsvir bura qoyulur və avtomatik bura qoyulduqdan sonra qapağı aşağıya doğru bağlanır və biz onu artıq skan edirik. Yəni, kompüterlə əlaqəsini yaradırıq. Sürətli kompüteri köçürdürük. Sonra sheet fed skanerlər bunlardır. Bu da belə deyim, daha çox yəni müəssisələrdə bundan istifadə edirlər. Burada da həmçinin flat bedin funksiyası kimi bir funksiyadır. Burada faks aparatı ilə işləməyə bənzəyir. Yəni daxil eləyirik. Kompüter sürəti daxil edəcək ki, məlumat kağız üsulu vasitəsilə qurğunun içərisinə dartılır. Yəni bu hissədən içərisinə doğru dartılacaqdır kağız və avtomatik olaraq kompüterə köçürülür. Mənfi cəhəti ondan ibarətdir ki, bura yəni
məsafə balaca olduğuna görə yalnızca nazik vərəqlər oradan keçid eləyə bilir. Yəni kitab, jurnal kimi bir bu cildi olan, qalın cildi olan şeyləri sürətlə çıxarmağımız mümkün olmur. Daha sonra overheadlərimiz nələrdir? Overhead bunlar proyektorları xatırladırlar. Yəni bunlar proyektorları xatırladırlar. Kitabı gətirib və ya çap eləyəcəyimiz, skan eləyəcəyimiz vərəqi gətiririk, bura yerləşdiririk. Bu avtomatik burada yuxarıda oxuyucumuz onu özünə köçürdür. Yəni özündə yerləşdirir. Skanerin sonra aktiv imkanları düyümlərlə ölçülür. Yəni bir düymə düşən nöqtə sayı ilə, DP-lərlə, dot per inch ilə təyin olunur. Daha sonra bizim digər bir qurğumuz, daxil etmə qurğumuz mausdur. Mauslar mexaniki hərəkəti elektrik siqnallarına çevirən manipulyatorlardır. Yəni idarəçi qurğulardır, informasiyanı daxil eləmək üçün istifadə olunur dediyim kimi. Kompüterə, COM, PC, Dropkey, USB vasitəsilə qoşulurlar. Mausların da özünün növləri var. Məsələn, trackballlar. Trackball mauslarımız nədir? Deyircəkli mauslar. Köhnədən işlətdiyimiz altına deyircəyi, ağ deyircəyi, qara deyircəyi olan mauslarımız var idi. Bunlar da trackballlar. Touchpadlərimiz nədir? Sensor panellər. Bu daha çox belə notebooklarda olanlardır və ya bizim elə telefonlarımızın özündə olanlardır. Yəni sensorlu. Grafik planşetlərimiz var və pen mauslarımız da var. Gördüyünüz kimi pen mauslarımızı göstərək sizə. Baxın, bunlar pen mauslardır. Yəni qrafik planşetlərdə həmçinin ondan işləyirlər. Daha çox çertyoş çəkmək və ya portret çəkmək, şəkil çəkmək üçün istifadə olunurlar. Joysticklərimiz var. Joystick və joypadlərimiz. İkisi də təxmini eyni qurğudur. Joystick və joypadlə oyun oynamağımız mümkündür. İki əllə tutulan oyun manipulyatoru tipidir. Grafik planşetlərimiz, digitalizerlərimiz var. Hansı ki biz burada pen mouse-dan istifadə eləmişik. Amma aşağısındakı bu hissə adlanır grafik planşetlər. Onlar da daxil etmə qurğuları adlanırlar. Hər hansısa bir qrafikanı digitalizerin, yəni bu qurğunun televizoru xatırladan qurğunun üzərinə çəkərək kompüterə daxil eləyə bilirik. Bu da həmçinin çertyojları çəkmək üçün istifadə olunurlar. Ayırd etməsi LP-lərdir. Yəni bir düymə düşən xətt sayıdır. Bayaq biz əgər yadınızdadırsa skaner üçün qeyd etdik ki, bir düymə düşən nöqtə sayıdır. Amma burada bir düymə düşən xətlərin sayıdır. Sonra daxil etmə qurğularından biri də mikrofondur. Mikrofonlar çevirici qurğudur. Yəni səsimiz bizim analog formadadır. Amma onu kompüterə rəqəmsal formada daxil edirlər. Yəni avtomatik olaraq çevrilirlər. Səs kartı vasitəsilə. Digər bir qurğumuz TV tunerlərdir. Əksəriyyətimizin evində olan, belə deyim, Krosno aparatı kimi düşünün. Yəni el arasında deyilən. TV tunerlərdə hər hansı bir verilişlərə, kinolara baxmaq üçündür. İki forması var. Bir plata və digəri isə avadanlıq formasında. Bunun portu USB vasitəsiyləndir. Yəni bir PC slotu vasitəsiyləndir. İki dənə USB və PC slotu vasitəsiyləndir. Bunlar da həmçinin çevirici qurğulardır. Analogu rəqəmsala çevirirlər. Digər bir qurğumuz web kameradır. Görüntümüzü kompüterə daxil eləmək üçündür. Mənim görüntüm hal-hazırda burada analog versiyadadır. Amma kompüterə daxil elədiyim zaman olur rəqəmsal versiyada. İndiyə kimi saydıqlarımız giriş qurğularıydı, hansı ki klaviaturaydı, mausuydu, skanerdi, digitalizer, mikrofon, TV tuner və web kamera. İndi isə biz sizə çıxış qurğularını deyəcəyik, yəni mən deyəcəm. Çıxış qurğuları monitordu, printerdi, plotterdi, akustik sistemlər, yəni kolonkalardı və proyektordu. İlk öncə başlayaq monitordan. Monitor bizim, yəni belə deyim, telefonumuzun ekranı monitordur, məsəl üçün, və yaxud da ki, televizorlarımız, yəni bunlar kompüterin ekranları, hamısı monitorlardır. Monitorlar bizim daxil elədiyimizi özündə əks elətdirənlərdir, yəni xaricə vuranlardır.
Monitorlar şaquli və üfüqi nöqtələr, yəni piksellərin çoxluğundan ibarətdir. Monitorun aid etməsi PPI-dir, yəni pixel per inch-dir, yəni bir nöqtəyə düşən piksellərin sayıdır. Onu monitoru necə qoşurlar? VGA və HDM portları vasitəsindən qoşurlar. Dediyim kimi düyümlərlə ölçülür, yəni bir düyüm 2,54 cm-dir. Monitorun da növləri var. Monitorun 3 növü var. Elektron şüa borlu monitor, maye kristallı, yəni LCD monitorlar və plazma ekranlı monitorlar. Elektron şüa borulu, əvvəl bizim nənə və babalarımızın dövründən olan, belə arxası geniş olan televizorlarda istifadə olunurdu. Çox yer tuturdu, enerji israfı çox olurdu. Maye kristallı olanlar, adi şüaları, yəni şüalar piksellərə rəng verirdi. Plazma ekranlar, normal bizim, yəni ən belə müasir olanları plazma ekranlardır. Şüanı özündə udub saxlayan ekranlar plazma ekranlar adlanır. Monitorun parametrləri var, yəni xüsusiyyətləri var. Monitor alanda nəyə fikir vermək lazımdır? Maksimal tezliyi, sonra təzadlıq dərəcəsi, müşahidə bucağı, piksellərin əks olunma vaxtı və matrisin tipi. Monitor alan zaman ən çox, yəni bunlara fikir verilir. Bunlar da onun parametrləri adlanırlar. Sonra digər bir qurğumuz printerdir. Printer informasiyanı vərəq üzərinə çap eləmək üçün istifadə olunur. Yəni kompüterdə olanı vərəqə çap eləyir. Printerlər də kompüterlərə iki port vasitəsilə qoşulur. LPT və USB portlar vasitəsilə. Printer ayırd etməsi DP ilə ölçülür. Yəni dot per inch ilə ölçülür. Printerlərin işləmə prinsipi də iki yerə bölünür. Yəni bir zərbli formada işləyə bilirlər, bir zərbsiz formada işləyə bilirlər. Zərbli formada eləndə nədir? Yəni vura-vura, belə deyim, vura-vura işləyirlər printerlər. Hansı ki, kinolarda gördüyümüz hakimlərin yanında əyləşən xanımlar var idi ki, daktilolar vasitəsilə yazı yazırdılar. Baxın, bunlar adlanır zərbli printerlər. Zərbli printerlər literli və matrisli olaraq iki hissəyə bölünürdü. Matris tipli printerlər bütün belə mümkün işarələri və ya yəni digər bir formaları kağız üzərinə nöqtələr topusu vasitəsilə vuraraq köçürdürdülər. Bu sahədə Epson, Star, sonra Microsonic, Micronix, daha doğrusu Micronix, Okidata firmalarının məhsulları daha çox yayılıb. Sonra literlər prinsipcə elə matrisdə kimi işləyirlər, yəni zərbə vuraraq. Zərbsiz printerlər isə sırf şırnaqlı, termiki, lazer və LED olaraq bölünürlər. Şırnaqlı printerlər ən səssiz printerlərdir və mürəkkəblə işləyirlər. Mürəkkəbin şırnaqlı axını vasitəsilə işləyirlər. Termo, yəni termiki printerlər kağızı çap eləmək üçün ayrıca bir hər hansısa bir hissə bizə qızdırılır və o qızdırılmış hissə rəng verilir. Termoprinterlər adlanır. Bu da marketlərdə çeklər alırıq biz. Həmən çeklərin üzərindəki yazılar termoprinterlər vasitəsilə olur. Yəni mənfi cəhəti odur ki, biraz müddət qalandan sonra kağız, yəni nəyin üzərində çıxarılıbsa qaralır. Yazılar itir. Lazer printerləri, bunları buradakı təsvirləri əldə eləmək üçün elektroqrafik prinsipdən istifadə olunur. Yəni, vizual şəkildə göstərmək üçün quru toz hissəciklərindən istifadə olunur. LED, yəni işıq diodlu printerlərdə yarım keçirici lazerdən istifadə olunur və xırda işıq diodları bunlar əvəz edir. Yəni, yarım keçirici lazeri xırda işıq diodları burada əvəz edir. Printerlərin də öz xarakteristikaları, yəni parametrləri var. Məsələn, əməliyyat prinsipi, rəng imkanları, qrafik imkanları, yəni qrafik imkanlarının olub olmaması, çap keyfiyyəti, çapın sürəti, yəni saniyədə nə qədər vərəq çap eləyir, qiyməti, işləmə qabiliyyəti, bunlar hamısı printerlərin xüsusiyyətlərinə aid olanlardır. Daha sonra printerlə yanaşı, printerin, məsələn, biz printerdə A4 vərəqlər çıxarda bilirik, A5 vərəqlər çıxarda bilirik, yəni balaca vərəqlər. Amma daha böyük bir kağızlar, məsələn, reklam çertiyoru, redaktor reklam çertiyoru, afişa bunları çap eləmək üçün daha böyük bir qurğu, plotter adlanan qurğudan istifadə edirik. Plotter adlanan qurğunun da özü
Perolu, sonra kalemli, karandaş kalemli, şırnaqlı, elektrostatik, lazer, led, plotter olarak bölünürler. Kuruluşca plotterler özü de iki yere bölünür, yani kuruluşuna göre. Barabanlı olur, bir de plan şekli olurlar. Ayırt etmelerde elə həmçinin normal printer kimi DP'lerindir, dot per inçdir, yani çap elədiyi nöqtə sayına göre. Daha sonra, yani simvol sayına göre. Proyektorlarımız var. Proyektorlarımız biz universitetlerde yəqin ki görmüşük veya ders deyən müəllimler varsa müəllimler de görüblər. Yani bu tip bir şey. Proyektor nədir? Kompüterin ekranında olan informasiyanı səth üzerinde, yani müstəvi divar olsun ya veya hər hansı bir yer olsun, ora əks etdirir. Kompüterə VGA, HDMI, USB ve S-video portları vasitəsindən birləşdirilir. Akustik sistemler, yani kolonkalar var bizim bildiğimiz el arasında. Bunlar səs ucaldanlar, spikerler adlandırılırlar, ucudan danışan adlandırılırlar. Səsli informasiyaları dinləmək üçün istifadə olunur akustik sistemlerden. Deməli biz giriş qurğularını bildik, çıxış qurğularını da bildik. Hər birinin öz funksiyası daxil edən qurğular giriş qurğularıdır, xaric edənlər çıxış qurğularıdır. Lakin giriş çıxış adlanan bir şey var. Yəni hər iki funksiyanı da yerinə yetirir. Bəs bunlar nələrdir? İlk öncə kombaynlar. Kombayn nədir? Biz bildik ki, printer çıxış qurğusudur. Daha sonra biz bildik ki, scanner giriş qurğusudur. Bunların ikisini bir-birində birləşdirənlər kombaynlar adlanır. Hətta buna bəzən faks aparatları da daxil olurlar. Yəni, hamısı birlikdədir. Adlanır kombaynlar. Sonra optik disk sürücüləri var. Yəni, DVD və CD-lərin bu giriş-çıxışı. Və R yazılanda, məsələn, DVD və CD R ancaq giriş qurğusuydu. DVD və CD R V isə həm giriş, həm çıxış idi. Yəni, həm daxil edib, məsələn, baxmaq olurdu, həm də ki, artıq oradan yazmaq mümkündür. Yəni, sadəcə read olanda yalnız oxumaq mümkündür, amma read, write olanda həm baxmaq, həm də nə isə qeyd etmək mümkündür. Bunlar adlandı giriş-çıxış qurğusu. Sonra modem. Modem internetə qoşulmamızı təmin edir. O da daxili və xarici olmaqla modemlər iki hissəyə bölünürlər. Bunu gələcək dərslərimizdə daha aydın şəkildə keçəcəyik. Daxili modem anakart üzərində, yəni anaplata üzərində yerləşir. 2016-ya qədərkilər, yəni 2016-dan sonra artıq belə deyil. Modem telefon xətti ilə kompüter arasında əlaqəni müəyyən eləyir. Oradakı analoqu rəqəmsala, rəqəmsalı analoqa çevirir. Və bu çevrilmə rəqəmli siqnalı analoqa çevrilir, yəni rəqəmsal analoqa çevrilir de modulyasiya adlanır. Əksi isə analoq rəqəmsala çevrilir de modulyasiya adlanır. Ölçü vahidi boddur. Yəni 1 bod bərabərdir 1 saniyə ərzində çevrilən siqnal sayı. Yəni bit bölünsün saniyə olur. Düsturu isə məsələn modemin sürəti verilirsə, sürəti bərabərdir siqnalların sayı vurulsun bit. Sensor monitor. Sensor monitorlarımız bizim nələrdir? Solda gördüyünüz sensor monitordur. Sensor monitorlarımızla biz gündəlik həyatımızda çox qarşılaşırıq artıq müasir dövrdə deyim. Yəni təbii ki 15-20 il əvvəl bu belə deyildi, amma müasir dövrdə çox tez-tez qarşılaşırıq. Adi planşetlər, telefonlar, sensor kompüterlər, notebooklarımız da var. Yəni sırf sensor televizorlar da var. Yəni bu sensor monitorlar adlanır. Toxunaraq informasiya daxil eləyə bilirik biz bura. Ancaq displeydə informasiyalar əks olunaraq xaric olunur. Daha sonra faks aparatlarımız da var ki, informasiyanı həm özündə qəbul edir, həm də informasiyanı xaric edir. Məsələn, mən buradan bir məktub göndərmək istəyirəm. Başqa bir şəhərdəki dostuma, əvvəlki dövrdən danışıram. Yəni, indiki dövrdə də bəlkə istifadə edirlər. İnformasiyanı faks aparatına nə edirəm? Daxil edirəm. Fayl şəklində daxil elədim mən onu ora. Artıq bu olu daxil etmə. Lakin dostumda xaric etmə qurğusu var. Yəni, daha doğrusu, yenə faks qurğusu var. Və mənim göndərdiyim orada ona xaric olunur. Bu da deməkdir ki, faks aparatı həm daxil etmə, həm xaric etmə qurğusudur. Xüsusi faks faylları da var ki, faks qurğusunda çap olunurlar. Yəni, çap eləyə bilirik və xüsusi faks nömrələri də mövcuddur. Deməli, ümumiləşdirilmiş belə bir fikir deyək. Kompüterə kənardan qoşulan qurğular, periferiya qurğuları adlanırlar. Bugünkü dərsimiz periferiya qurğularıdır. Üç hissəyə bölünürdü, giriş, çıxış və giriş-çıxış qurğuları.
Bugünkü mövzumuz bu kadar. Sonraki dersimizde inşallah görüşərik.